Axşamınız xeyir. Oktyabr ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şərq rayonlarında yağış yağacağı ehtimal olunur. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 4-9 dərəcə isti, gündüz 21-26 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Temperatur gecə 1-6 dərəcə isti, gündüz 7-12 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Qədəbəy rayonlarında havanın yağmursuz olacağı bildirilir. Hərarət gecə 2-6 dərəcə isti, gündüz 7-12 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında yağıntısız hava şəraiti hökm sürəcək. Sinoptiklər gecə 8-13 dərəcə isti, gündüz 15-20 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağıntısız keçəcəyi bildirilir. Gecə 6-11 dərəcə isti, gündüz 13-18 dərəcə. Dağlarda gecə 0-4 dərəcə isti, gündüz 7-12 dərəcə olacaq. Mərkəz Aranda havanın yağmursuz olacağı gözlənilir. Termometrlər gecə 11-16 dərəcə isti, gündüz 17-22 dərəcəni göstərəcək. Cənub bölgəsində gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimal olunur. Hərarət gecə 13-15 dərəcə isti, gündüz 17-21 dərəcə. Dağlarda gecə 7-10 dərəcə isti, gündüz 12-14 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, lakin səhər yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimal olunur. Havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz 19-21 dərəcə olacaq. Gəncə şəhərində havanın yağmursuz olacağı gözlənilir. Gecə 13, gündüz 19 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.